Rusiya Ukraynanın Mariupol şəhərində nəzarəti tam ələ keçirib. Məlumatı TASS İnformasiya Agentliyi yayıb. Məlumata görə, bu barədə Rusiyanın Müdafiə Naziri Sergey Şoygu Putinə məruz edib. Belə ki, aprelin 21-də Rusiya Prezidenti Vladimir Putin Kremlində Müdafiə Naziri Sergey Şoygunu qəbul edib. Nazir Prezidentə məruz edərək bildirib ki, mühasirə zamanı Mariupolda Ukrayna Silahlı Qüvvələrinin 8100-ə yaxın hərbiçisi olub. 2000-dən çox hərbiçi isə Azovstal zavodunun ərazisində yerləşib. Şoygu yaxın 3-4 günə Azovstalda əməliyyatı başa çatdıracaqlarını qeyd edib. Rusiya Prezidenti Vladimir Putin Azovstala hücumu məqsədə uyğun saymadığını bildirib. O, bu sənaye zonasını mühasirədə saxlamaq tapşırığını verib. Elə edin ki, ora milçək belə uça bilməsin. Qeyd edək ki, Ukraynalı hərbiçilər zavodun ərazisində mühasirədədirlər.